Milli məclisin sədri Sayyə Qafarova Səudiyyə Ərəbistanı Krallığının Baş Audit Məhkəməsinin prezidenti doktor Husam bin Abdulmohsen Al-Angari ilə görüşüb. Spiker bildirib ki, Azərbaycan Səudiyyə Ərəbistanı Krallığı ilə əlaqələrinin inkişafına və müxtəlif sahələrdə əməkdaşlığın genişləndirilməsinə xüsusi önəm verir. Səudiyyə Ərəbistanı nadir ölkələrdəndəki işğalçılıq siyasətinə görə Ermənistanla ümumiyyətlə diplomatik əlaqələr qurmur. Sayyə Qafarova vurğulayıb ki, Azərbaycan torpaqlarını işğaldan azad etməklə həm beynəlxalq hüququnun prinsiplərinin icrasını təmin edib, həm də islam dəyərlərinə aid dini mədəniyyət abidələrinin və məscidlərin təhqirinə son qoyub. Qonaq Azərbaycanın inkişafını, gördüyü işləri təqdir etdiklərini və qürur duyduqlarını diqqətə çatdırıb, o, iki ölkə arasındakı münasibətlərin inkişaf səviyyəsindən məmnunluğunu ifadə edib.